Ağdaş Regional Mədəniyyət İdarəsinin tabeliyində olan Ağdaş Habil Əliyev adına bir nömrəli uşaq muslu məktəbinin çalınca müəllimi Şahin İbrahimli. Evdə qalaq, dərsdən qalma layihəsində biz də qoşuluruq. Bugünkü muğam dərsiniz 3-cü sinif şagirdi Şəbnəm Yusifiyyə olacaqdır. Şəbnəm, salam. Salam, müəllim. Axırıncı dərsiniz hansı muğam olmuşdu bizim? Üçlər muğamı öyrənmişdik. Üçlər muğam şöbələri saya bilərsən mi? Hara kim öyrənmişik? Ördəcə Şüştər hissəsini bitirmişik, Şüştər hissəsini dərdə keçmişik. Allah bəyər. Bunda tələsmədən Şüştərə şöbəsini çala bilərsən mi? Bəli. Buyur. Bura kim, hə? Burada Şüştərək, demək olar ki, Şüştərək şöbəsi tamamlanır. İndi biz yenidən Şüştərək qayıdış eləməliyik. Yanındasa Şüştərək şöbəsində həmin yeri biz öyrənmişik. İndi mən sənə xatırlatmaqdan ötəri, həmin yeri salın, indi yanında saxla. Bu oldu qayıdı, Şüştərə qayıtdıq biz yenidən. Burada Şüştərə şöbəsi tamamlanır. Növbəti şöbə tərkib şöbəsi gəlir. Növbəti dərslərimizdə tərkib şöbəsini öyrənəcəyik. Oldu mu? Bəli. Sağ olun.